Salam dəyərli izləyicilərim, sizə bugün Zabrat qəsəbəsində magistral yolla məsafəsi cəmi 50 metr olan həyət evini təqdim eləmək istəyirəm. Ev Zabrat dairəsi yaxınlığındadır. Məhəmmətli yolu deyil, Zabrat dairəsinin çox yaxındır. Ev 3 sotun içərisində 2 mərtəbəli 5 otaqlı tam təmirli həyət evidir. Videomu sonuna dək izləyin. Ətraflı məlumatı sizə gedişatda təqdim edəcəm. Kanala abunə olmağı da unutmayın. Biz hazırda evin həyətindəyik. Videodan da gördüyünüz kimi həyəti tamit daşlarla döşənilib. Hər iki tərəfdən əkin üçün sahə saxlanılıb. Evdə qaz, su, ışıq daimi fasiləsizdir. Hətta sizə mən videoda göstərmək istəyirəm. Görürsünüz, evdə heç bir çən, heç bir motor yoxdur. Zabrat qəsəbəsinin ümumiyyətlə hər yerində qaz, su, ışıq belə problemsiz. Yavaş-yavaş gedək, evin içərisi ilə sizi tanış edim. Tikinti zamanı çox keyfiyyətli materiallarla tikilib. Evin padvala və çardağa giriş hissəsi qoyulub. Zabora heç bir bitişi yoxdur, buradan da görürsünüz. Arxasına belə fırlanmaq mümkündür. Hər iki tərəfdən arxasına keçməyə yer var. Evin sənədi kupçadır. Onu da qeyd etmək istəyirəm əvvəldən. Qiymətini isə ən sonunda sizə deyəcəm. Bu evin giriş hissəsidir, koridorudur. Pleşənin altında kladovka kimi yer saxlanılıb. Başlayıq evin zalını. Bu, birinci mərtəbənin zalıdır. Ev dörd tərəfindən qoşadaşla tikilib, kombi xətləri çəkilib. Bu isə belə bir böyük yataq otağıdır. Dəyərli izləyicilərim, əgər evlə bağlı yadımdan çıxan, sizə qaranlıq qalan hər hansı bir sual olarsa, istədiyiniz vaxtı zəng edib, əlaqə saxlayıb, məlumat ala bilərsiniz. Bu isə evin mətbəxidir. Hər iki mərtəbədə sanuzel qovşağı var. Mərtəbələr arası monolit betonlanmadır. Bayaq da qeyd etdiyim kimi, tikinti zamanı çox keyfiyyətli materiallarla tikilib. Ev yeni təmirdən çıxıb deyə, təmizlənmişləri hələ ki aparılmayıb. İnşallah yaxın zamanda təmizli işləri də aparılacaq. Müştəri alanda heç bir əziyyət çəkməyəcək. Bir dənə evə kombi qoyub girib yaşayacaq. Deməli, biz hazırda ikinci mərtəbədəyik. Bu ikinci mərtəbədə böyük bir otaqdır. İstəsəniz zal kimi ya da yataq otaq kimi istifadə edə bilərsiniz. Evin birinci mərtəbəsində bir zal, bir yataq otağı, mətbəx və sanuzel yerləşir. Bu isə ikinci mərtəbənin sanuzelidir. İkinci mərtəbədə isə 3 dənə yataq otağı,
Bir sancaq qovşağı yerləşir. Bu da bir yataq otağıdır. Burada bir balaca şirin yataq otağı var. Uşaq otağıdır. Bu otağı mən özüm çox bəyəndim. Çox gözəl aboyu var. Uşaqların da xoşuna gələcək. Hörmətli izləyicilərim, evin qiyməti 93 min manatdır. Torpağın da kupçası var. Təyinatı kupçada xüsusi mülkiyyətdir. Bu isə evin balkon hissəsidir. Videodan da görürsünüz, evin hər tərəfi yaşayış sahəsidir. Yanında gözəl villalar tikilib. Düşünürəm ki, sizə qaranlıq qalacaq bir sual qalmadı. Hər birinə cavab verdim mi? Sizin də hər hansı bir mülkünüz varsa satmaq istəyirsinizsə, aşağıda qeyd etdiyim nömrə ilə əlaqə saxlayın. Videomu sonunda izlədinizsə, çox təşəkkür edirəm.